Sizi xoş gördüm, dəyərli televiziya tamaşaçılarım. Mən Aygün Hüseynlinin Milli Mənəvi Dəyərlərimiz verilişimizlə bərabər dəyərli ziyalarımızla yenidən görüşüzə gəldi. Hər birinizi salamlayıram, xoş gəlmişsiniz. Dəyərli ziyalarımızı təqdim edirəm. Göygöl şəhəri Səməd Vurğun adına 3 saylı orta məktəb tədris işləri üzrə direktor müavini, 2 kitab müəllifi Mələk İsmail. Xoş gəlmişsiniz. Jurnalistlər ekstremal şəraitdə ictimai birinin sədri, yazarımız, bir neçə kitab müəllifi Firuzə xanım Əsədullayeva. Xoş gəlmişsiniz. Mən deyərdim ki, yetərincə mətbuatda öz sözünü deyə bilmiş şair, publisist, eləcə də bir yerdə çalışdığım, eləcə də ictimai siyasi ədəbi qəzetimizin şair, publisisti, bir neçə kitab müəllifi, bir yerdə çalışdığım, dəyər verdiyim Həcəri qəzetimizin baş redaktoru Rauf İlyasoğlu. Xoş gəlmişsiniz. Musiqilərimizə musiqi qatan öz səsi ilə istər nəinki Azərbaycanda, dünyanın bir çox yerlərində, qardaş Türkiyəmizdə bayraqlarımızı daim ucaldan, yüksəldən Bakı Musiqi Akademiyasının məzunu vokal ifaçımız İslam Ələsgərli. Hər birinizi xoş gördüm bugünkü gündə. Dəyər verdiniz, gəldiyinizə görə, dəvətimi qəbul edinizə görə minnətdaram sizin hər birinizə. İlk növbədə burada biz Mələk İsmail xanım, sizin ilk növbədə təqdimatınıza yığışmışız, sizinlə görüşürüz. Sağ olsun ki, gözəl bir diyardan, Göygöl kimi şəhərdən, gözəl bir diyardan bizə öz vətəninizi Bakı şəhərinə buyurmuşsunuz, təşrif buyurmuşsunuz. Bax, bugün burada qeyd elədiyimiz kimi orta məktəbdə tədris işləri üzrə direktor müavinisiniz. Təhsildə çox böyük sahədə işləriniz gedir. Uşaqların təlim tərbiyəsində, orta məktəbdə. Bax, ilk öncə necə oldu ki, bu şəhərdə neçə ildir çalışırsınız? Yəni, ilk növbədə təhsilimiz haqqında, bu gördüyümüz işlər, bilirik ki, bizə təhsildə, yəni işlərimiz çoxdur. 2019-cu ildə də təhsildə çox böyük yeni nailiyyətlər qazanmışıq. Buna görə də cənab prezidentimizə, İlham Əliyev cənablarına, eləcə də vice prezidentimiz Mehriban xanım Əliyeva dərin təşəkkürümüz bildirir ki, təhsildə çox yüksək qiymət verir, dəyər verir. Bax, bu haqda istəyərdim iki öncə bu haqda danışasınız. Buyurun. Çox sağ olun, Aygün xanım. Təşəkkür edirəm ki, mən bu gecə tədbirə dəvət edibsiz. Və sizə, mən sizi çoxdan da izləyirəm. Siz doğrudan da Azərbaycanın qeyrətli bir xanımlarından birisiniz ki, Azərbaycanın milli mənəvi dəyərlərini Türkiyə, İran, İraq kimi dövlətlərdə təbliğ edirsiniz. Bu işdə durmadan fəaliyyətinizi davam elətdirirsiniz. Mən bugün çox xoş oldu ki, bu məclisdə də iştirak etdim. Mən Göygöl şəhəri Səməd Vurğun adına 3 saylı tam orta məktəbdə tədris işləri üzrə direktor müavini işləyirəm. Bilirsiniz ki, gün-gündən təhsildə dəyişikliklər gedir, yeni təlim metodlarına uyğun məktəbdə biz də çalışırıq ki, öz işlərimizi yenidən quraq, yeni təlim metodlarına uyğun işimizi davam elətdirək. Səməd Vurğun adına Göygöl saylı 3 saylı məktəb sayılmış, seçilmiş şagirdləri ilə həmişə öndə gedən məktəblərdən biridir. Çox gözəl, sevindirici haldır ki, belə az da olsa məlumat verdiniz. Bugünkü siz kimi, yəni gözəl təlim tərbiyyəyə məşğul olan belə bir xanımla, ziyalı bir xanımla bugün burada bir yerdə araya gəlməyinizə biz üçün də yəni sevindirici bir haldır. Məlik xanım, belə bir sual vermək istəyərdim. Bax, həm də siz şairə xanımsınız. Necə oldu ki, birdən-birə yəni məktəb, müəllim olan bir sahədə yəni sizdə ədəbiyyata, şeirə maraq oyandı. Yəqin dil ədəbiyyatı üzrə qutarım, yoxsa hansı sahə üzrə çalışırız? Bu haqda. Buyurun. Mən 1980-ci ildə Çaylı kənd orta məktəbini bitirib, o vaxt Lenin adına, Apinin, indiki Nəsrəddin Tusi adına Pedagoji Universitetinin fizika fakültəsinə daxil olmuşam. Çox gözəl. Bəs neçənci ildə başladınız yazıb yaratmağa? Mənə elə gəlir ki, siz Rəsən Göygöldə yaşayıb işləməyinizə baxmayaraq Qazax şəhərində boya başlayacaq. Bəli, bəli. Yəqin ki, öz hər bir kəs
öz elinin obasını tərənnüm edən şeirlər yazır. Yəqin sizə də bu haqqda şeirləriniz var və bu haqqda da bir şeirinizi almaq istəyərdim. Buyurun. Bəli, Aygün xanım, çox sağ olun. Mən 2000-ci ildə hiss etdim ki, məndə ətrafda gördüyüm hadisələrə aid şeir yazılır. Və doğrudan mənim üçün çox maraqlı oldu, həm də təəccüblü oldu. Çox yaxşı yadımdadır. 2001-ci ilin yanvar ayı idi. Televiziyada veriliş gedirdi Qazaq haqqında. Qazaq haqqında veriliş gedirdi. Şairlər Səməd Vurğun Ev Muzeyi, Damcılı, Göyəzən Dağı, Qazağın görməli mənzərəli yerləri televiziyada ekrana irəli gedirdi, çəkilirdi də, göstərilirdi. Və onda mən ilk dəfə baxdım ki, bu Qazaq haqqında məndə şiir əmələ gəlir. Birinci dəfə nədəndir güclüdür sənin torpağın, ey mənim uludan ulu Qazağım, dünyada yoxdur heç, bəlkə də tayın, Türk Oğuz ləhcəli yurdum Qazağım. Və başda bu sözlər mənə gəldi. Sonra artıq səhər açılanda mən baxdım ki, 18 bəndlik bir şiir yazmışam. Doğrudan mənim üçün çox möcüzəli oldu. Ondan sonra mən də başladım belə şiir yazmağa. Bir Qazaq şeirinizi alarmı? Öz də elinizin, obanızın, gözəl bizim füsünkar, bizim Azərbaycanın bölgələri, çox gözəl füsünkar bölgələrimiz var. Buyurun, Qazaq elinin, bir qızı kimi. Bəli, Aygün xanım, mənim Qazaq haqqında çox şiirim var. Doğrudan insan böyüyüb torpağa, orada böyüyüb başa çatdığı torpağa yaşdaşlıqsa elə bil daha çox bağlanır. Bir de mən istəyərdim deyəm. Torpaqdan, havadan, yoxsa sudandır. Şairlər yetirir yurdum Qazağım. Ərənlər oylağı, ərlər oylağı, dahilər yetirir yurdum Qazağım. Düşmən qabağında qeyrətlə durur, düşməni vuranda əlindən vurur. Toybusat eyləyir, şənliklər qurur, basılmaz ordudur ordum Qazağım. Doğrudan da təqdirə layiq bir şeir yazmışsınız. Buna görə alqışlamağa dəyər. Qazaq elini, gözəl bir xanımı, gözəl bir ziyalısı ki, Qazaqdan doğrudan da dəyərli, istər hər bir sahədə dəyərli, istər şair olsun, səyyəmiz də alimlər yetişib və bu torpaq doğrudan da sizi kimi belə dəyərli bir xanım, yəni boya başa çatdırırsa da bizə nə xoşdur. Bugün indi mən Rauf müəllim, çalışdığım, dəyər verdiyim, doğrudan da öz sözünü hər bir yerdə deyə bilən, hətta bu haqda sonralar danışacağım, hətta öz vətənpərvərliyini, nəinki Azərbaycanda, Türkiyədə belə öz vətənpərvərliyini gedən bizim mənimlə olan nümayəndələrdən o cəhdliyi ilə, o hərəkəti ilə, o doğrudan yazar, publist olmağını göstərdi ki, ilk anidə hər bir şeyi xırdalıqlarınaca nəzərə alıb yazmışdı. Bax, budur vətənpərvərlik, torpağa, elə, obaya vurğunlu. Rağ məlim, siz də xoş gəlmişsiniz. Buyurun. Bax, bu haqda, sonra siz bizim dəyərli ziyalımız bugün burada təşrif buyurub gəldiyimiz Mələk xanım haqqında necə tanıdınız bir-birinizi? Bu haqda buyurun. Çox sağ olun, təşəkkür edirəm. Mən əvvəla bu Milli Mənəvi Dəyərlər Verilişinin izləyirəm və alqışlayıram ki, belə bu mövzuda veriliş açmışsınız. Çünki televiziyalarda bəzən o şov xarakterli müəyyən o verilişlər ki, gedir, o da insanlarda müəyyən qıcıq yaradır. Amma nə qədər çox milli mənəvi dəyərlərimizi qorusaq, onu inkişaf etdirsək və gənclər arasında, şagirdlər arasında təbliğ eləsək, o qədər də vətənpərvərlik daha yüksək səviyyədə inkişaf edər. Mən Mələk xanımın bu verilişə gəlməmişdən əvvəl kitablarına baxdım və biləndə ki, Qazaxlı rayonunun Çaylı kəndindəndir və orada mənim çoxlu dostlarım var. Ümumiyyətlə, Qazaq rayonu şairlər diyarıdır. Orada böyük sənətkarlar yetişibdir. Hətta Çaylı kəndində bizim çox hörmətli bir şairimiz Musa Qocayev yaşayırdı. Mən onlarla da yaxın bir münasibətimiz olubdu. Onun gözəl yazıları var idi. Həm də Palkon rütbəsinə qədər qalmışdı. Ulu Öndər Heydər Əliyevin dövründə, hətta Milli Təhlükəsiz Nazirliyində ən məsul vəzifələrdə işləyib və Çaylı kəndində, siz bəlkə də o Çaylı kəndində olmağınız, sizin o kökdən, nəsildən gəlmədi ki, sizdə belə şeir yaranıbdır yazmağa.
Çünki dəqiq elmləri bilən insanların çoxusu şeir yazırlar. Özdə mən fikir vermişəm, hamısı o dəqiq elmləri bilən adamlar şeirin o ölçüsünə, vəzninə, hamısına fikir verirlər. Mən o sizin şeirlərinizə qulaq astım və baxdım, orada o vərəqlədim, doğrudan da Qazaq haqqında gözəl şeirlər yazmışsınız. Eləcə də ana haqqında, vətənpərvər mövzuda çoxlu şeirləriniz var və mən həqiqətən sevindim ki, yəni siz birdən-birə o şeirləri o necə o öyrənmisiniz, onu necə qafiyələndirmisiniz. Bəzən görsən, çoxlu kitablar yazanlar var. Yəni orada o şeirin qafiyasını ölçsün müəyyən qədər o çaşırlar, amma mən alqışladım sizin o şeirlərinizi, sizə təşəkkür edirəm. Aygün xanım, çox sağ ol ki, siz də bizim Həkəri qəzetinin həm şöbə müdürüsünüz. Bizim Həkəri qəzeti 2003-cü ildən çıxır və onun internet saytı ilə də yayılmayırıq bütün dünyaya və biz keçən il Sivas şəhərində olduq. Orada şairlərin böyük bir məclisi oldu və orada bizim də şeirlərimiz həmin Sivas Yazarlar Birliyinin kitabında cəmlənmişdi. Əlbəttə ki, burada Aygün xanımın da böyük rolu var, çünki o Azərbaycandan gedən o şairlərin nümayəndə heyətinin rəhbəri kimi və orada da böyük hörmət sahibi idi. Gördük orada məsələn oranın Yazarlar Birliyinin sədri Bəkir Alim çox böyük bir ziyalı bir insandı, xalq şairidi və gözəl şiirlər müəllifidi və həmişə orada sözə sənətə çox yüksək qiymət verirlər. Hətta Sivas şəhəri elə bir gözəl yerdi ki, yayın o 40 dərəcə isti olan vaxtında biz Naxçıvandan getdik Sivasa çatanda elə bil ki, orada bir 8-9 dərəcə isti, biz o Şuşanın təsirini hiss elədik, elə bildik Şuşaya düşmüşük. Daha doğrusu isti bir yerdən gəlib bir soyuq bir yerdə bizə həm o yay vaxtı, həm ləzzət verdi. Həm də mən də burada sizdən danışa-danışa baxıram ki, Firuzə xanımın Xarı Bülbül o şeirini baxıram ki, və orada bir şeir yadıma düşdü həmən vaxtı ki, çox qanlar tökülüb o qala üstə, körpə də ağlayar muqamat üstə, Xarı Bülbül bitərcidir düz üstə, dırnağı mayadan ayırma olmaz. Bu Bəxtiyar Vahidzadənin Torpaqdan Payılmaz şeirinə bir vaxt ilə nəzərə yazmışdım. İndi o Xarı Bülbül bitkisini görəndə doğrudan da çox təsirləndim ki, yəni Azərbaycanda elə bir şair yoxdur ki, vətənpərvər mövzudu şeir yazmasın, anaya şeir yazmasın, vətənimizə, bayrağımıza, dövlətimizə şeir yazmasın. Yəni bizim bu dəqiqə ən yaralı bir yerimiz, hər birimizin yaralı bir yerimiz o Qarabağımızın və ona bitişik o ətraf rayonlarımızın düşmən taftağında olmağıdır. Yəni bütün şairlərdə bu mövzuda çoxlu şeirlər yazırlar, ürək ağrısı ilə yazırlar. Şeir yazmaqla bərabər biz milli mənəvi dəyərlərimizi də qorumalıyıq. İnsanları hər tərəfli başa salmalıyıq ki, yəni siz həmişə dövlətə, xalqa məhəbbət ruhunda böyüyün, vətəndaş kimi böyüyün. Yəni insanlar bir-birini sevməlidir. Mən sizə də təşəkkür edirəm, çox sağ olun Aygün xanım, sizə də sağ ol deyirəm ki, yəni inşallah növbəti görüşdə mən elə bildim ki, yəni burada iştirak edən Mələk xanım da yaqın o Sivasda olar, oranın o gözəl yerlərini görərsiniz, doğrudan da çox gözəl bir yerdir. Hətta Sivasda mindən çox şair var, yəni orada çoxlu Aşıq Veysal olub orada, çox böyük, məsələn bizim Aşıq Ələsgər kimi, onun da çox orada böyük bir hörməti olubdu, gözəl kitabları çıxıbdı. Yəni orada sözə, sənətə çox yüksək qiymət verirlər. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm Rauf müəllim, bizi qəbul edib gəldiyinizə görə. Mən bu haqda danışacaqdım, amma siz bizləri qabaqladınız, indi ki danışdınız. Mən məlumat verim ki, doğrudan da bu il qardaş Türkiyəmizin, üçün, yəni iyul ayında çox gözəl bir heyətlə yenidən 12-ci sayı olacaq antologiyada və mən çox fərəhli aldı ki, təsadüfi oldu. Bu oturduğumuz, əyləşdiyimiz bu heyət dəyərli ziyalarımızla bərabər hamımız çox gözəl orada Atatürk mərkəzində əlbəttə ki, İslam müəllimin gözəl, yəni Azərbaycan, eləcə də Azərbaycan-Türkiyə deyim, yəni mahnısı ilə bizləri orada, yəni gözəl ifasını bizləri
inşallah sevindirəcək. Bax, Rağ müəllim doğrudan çox gözəl çıxış elədi. Qəzetimizi göstərmək istəyərdim ki, bax, bizim Sivasla keçirdiyimiz hər bir tədbirimiz, demək olar ki, burada Rağ müəllim, buna görə sizə birinci, iki növbədə təşəkkür edirəm ki, digərlərindən fərqli olaraq, baxmaq ki, bizlərdən gedənlərdən fərqli olaraq, siz Həcəri qəzetində Sivas xatirələri, sonra Türklər birləşərsə də, bax, gönlə gözəl məqalə burada vermişsiniz. Bütün bunlara görə, bu yazılara görə sizə yenidən təşəkkür bildirirəm ki, mən inanırım inşallah bu iki sayımızda da biz gözəl çıxışlarımızdan sonra istəyir ki, sizinlə bərabər burada yenidən gözəl qeydlərimiz edəcək və bu qəzetimiz də nəinki Türkiyədə, eləcə də istər İranda, ya Mələk xanım qeydələr, İraqda, Kərkürdə, Ərbildə, bütün dünyanı bizim bu qəzetimiz əgər bu gün şöhrətini tapıbsa da, gedirsə də, bu bizə nə qədər fərəhlidir. Gəlin bir balaca musiqiyə söz verək, Abu Havamız. İslam bəy, sizi birinci iki növbədə sözünüzü ala. Bilirəm ki, o gözəl səsinizlə həmişə bayraqlarımızı uca tutan bir vokalimiz siz. Çox gözəl, yəni, ifalarınızı dinləyirik. İnşallah bu yaxınlarda İslam bəy mənim də gözəl Azərbaycan deyiləm, gözəl bir yəni, şeirmə mahnı bəstələtdirib. Sağ ol, buna görə təşəkkürümü bildirirəm. Buyurun, sizin çox sağ olun, Aygün xanım. Mən də bayaqdan dinləyirik. Uğurlarınıza sevinən insanlardan biriyəm. Yəni, sizə hər zaman, bax belə, öncərgələrdə olmaq arzu edirəm. Uğurlarınız, bu yeni ildə uğurlarınız daha da yeni-yeni nəaliyyətlərə doğru irəliləsin inşallah. Və təbii ki, Mələkisə xanımla bugün buradakı görüşümüzə mən çox sevinirəm. Biz, deməli, mən həm vokal ifaçı, həm Azərbaycan milli mentaliteti öz mahnılarımızda, yəni gənc nəslə vətənpərvər ruhu aşılamaqda, yəni əlimizdən gələni əsirgəmirəm. Hərbi hissələrdə tez-tez oluram. Azərbaycanımızın hər qarış torpağını gəzərək, bütün, deyim ki, ölkəmizin bütün bölgələri gözəldir. Amma ən çox sevdiyim bölgələrdən biridir. Yəni elə Gəncədir. Tez-tez hərbi hissələrə gedirəm Gəncədə. Ondan əlavə, yəni əhali ilə görüş tədbirlərində iştirak edirəm Gəncədə. Həmən tədbirlərindən birində elə mən Mələkisə xanımla görüşdüm orada. Bugün də burada, yəni görüşümüz mənə çox müsbət aura bəxş etdi. Və musiqiyə gəlincə, bir istəyirəm ki, elə verilişə şux ovqat bəxş eləyək. Sevilən bəstəkarımız, bizim görkəmli bəstəkarımız Eldar Mansırovun musiqisi. Sözlər bir zaman Səid Rüstəmov adına Xalq Çalğı Orkestrının Tarzən Kamil İbrahimovun evladı, Səadət Kamil qızının sözlərinə məxsus olan və Qara Göz Yarım İfa Mən İslam Ələsgərliyə məxsus musiqimizi səsləndirək. Bu yoldur Qəlbimdə həm sevinç Həm fərəh boldur Gəl bu sevinci duy Qara göz yarım Biz gəl ürəyimi Sevinclə doldur Bu dünya enişli Yoxuşlu yoldur Qəlbimdə həm sevinç Həm fərəh boldur Gəl bu sevinci duy Qara göz yarım Thank you.
sevgidən bizə heç payı tapılmaz. Qara qaş, qara göz, sən tək yar olmaz. İnan sözlərimə, qara göz yarım. Sevənlər sevgidən heç zaman doymaz. Bu sevgidən bizə heç payı tapılmaz. Qara qaş, qara göz, sən tək yar olmaz. İnan sözlərimə, qara göz yarım. Uymusan əzizim bu xəyallara. İnanma o dıxan, o yalanlara. Satma günü günə canım haylara. Ay mənim günə düz qara göz yarım. Uymusan əzizim bu xəyallara. Təşəkkürümü bildirirəm və təbii ki, gözəl bəstəkarımıza, gözəl şairəmizə, müəlliflərə öz xüsusi minnətdarlığımı bildirirəm. Sağ olun, yenə sizdən bir gözəl ifa alacaq. Amma keçək indi Firuzə xanıma, dəyərli bir ziyalımız. Deyərdim ki, jurnalistika sahəsində neçə-neçə yəni, əziyyət çəkmiş, öz sözünü demiş. Eləcə də Firuzə xanım, yəni burada bəzi fərqlilərdən də danışım sizdən ki, siz həm də neçə il gözəl bir ictimai, yəni birliyin bir sədrisiz. Qeyd elədim bir yaxşı sizi təqdim edəndə. Amma siz fərqliniz odur ki, həm də uşaqlar haqqında şeirlər yazırsınız. Çox maraqlıdır. Bax, necə oldu ki, uşaqlar haqqında, yəni iki növbə salamlayandan sonra necə oldu uşaqlar haqqında şeir yazdınız və bir istərsəniz bir şeiriniz uşaq haqqında şeiriniz və sizi burada mən kitablarınızı da görürəm. Buyurun. Bax, xarı bülbül, çox gözəl adlarını seçmişsiniz. Bir Rah müəllimi də vurğuladı. Tapmacalar, xarı bülbül. Çox gözəl, yəni. Bu necə oldu? Buyurun bu haqda sizi. Aygün xanım, birinci növbədə sizə təşəkkür edirəm ki, bizi zəhmət çəkib bu verilişi dəvət etmişsiniz. Sizin verilişiniz adı da çox gözəldir. Milli mənəvi dəyərlərimiz. İndiki gənclərimizin çoxu milli mənəvi dəyərlərdən uzaqlaşmaq üzrə idi. Biz ən çox milli mənəvi dəyərləri gənclərə aşılamaq, yenidən aşılamaq fikirdəsiniz. Bir də ki, milli mənəvi dəyərlər dedikdə, siz eyni zamanda, elə biz də sizin o təhsil konferansında iştirak etmişdik, Azərbaycan Türkmən Eyli İctimai Birliyini yaratdınız və bu da eyni zamanda bu da milli dəyər, mənəvi dəyərlərimizə daxildir. Mənim şeir yazmağıma gəldikdə isə, mən 25 yaşından uşaqlar üçün şeir yazmağa başlamışam. O vaxtı Azərbaycan Pioneri, Göyərçin Qəsdi, Azərbaycan Qadını jurnallarında şeirlərim dərc olunurdu. Və sonra bu şeirlərimdən səhnəciklər, məktəbdə səhnəciklər düzəltdiyini eşidəndə və daha da ruhlanırdım. Amma bir dövrə qədər, 1991-ci ilə qədər. Elan olunmamış Qarabağ müharibəsi, mənfur Qarabağ müharibəsi ortaya çıxandan sonra mən ümumiyyətlə şeir yazmağı unutdum, bir kənara qoydum və əynimə əsgər paltarı geyib hərbi müxbir kimi cəbhə bölgələrinə yollandım. Mən demək olar ki, bütün cəbhə bölgələrini qarış-qarış gəzmişəm, bəzi cəbhə bölgələrini. Çünki o vaxtı artıq Xocalı əldən getmişdi, soyqırım olmuşdu, eyni zamanda Şuşa əldən getmişdi, Laçın əldən getmişdi. Ondan başqa hər yerdə mən olmuşam və erməninin gülləsi məndən də yan keçməyib. Demək olar ki, mən də şəhidliyə namizəd olmuşam, amma erməninin gülləsi məndən demək olar ki, belə keçdi. Biraz da yaxından keçsəydi, mən də şəhid olacaqdım, şəhidim şəhidlər xiyabanda olacaqdır. Şükürlər olsun ki,
keçməyib ki, bu gün siz bizim yanımızda. Hə, amma deməli, mən o cəbhə bölgələrində gəzdiyim müddətdə şəhidlərdən yazmağa başladım və şəhidlər haqqında eyni zamanda 3-4 kitabım var. 3-ü çapdan çıxıb, biri də çapdan çıxacaq. Və 2 uşaqlar haqqında 2 kitabım var. Eyni zamanda 3-cü kitabı da bu yaxınlarda çapa verəcəyəm. Məni həmişə demişəm, jurnalist eləyən şəhidlər oldu. Çünki mən əvvəllərdə deməli orta məktəb müəllimi idim. Dil ədəbiyyat, mən də filoloqam, mən də TUSİ adına Azərbaycan Dövlət Universitetini bitirmişəm. Birdən, deməli, 4-dən 10-cu sinifə qədər uşaqlara dərs demişəm, mənəvi milli dəyərlərimizi aşılamışam və mənfur müharibə başlayandan sonra təəssüf ki, belə oldu, şeir yazmağı dayandırdım. Amma eyni zamanda indi yenə də şeir yazmağa başladım, uşaqlar haqqında şeir yazmağa başladım. İcazə versəydiniz, bir şeirimi oxuyardım. Buyurun, bir şeirinizi alaq. Sonra sual verəcəm, siz hazırlaşınca sual verəcəm bizim xanımımızı, dəyərli ziyalımızı, Mələk xanımı necə oldu tanıdınız? Buyurun, bir şeyinizi alaq sonra. Bayrağımız. Bəli. Burada mən Bəxtiyar Vahabzadənin bayrağı haqqında şeirindən istifadə eləmişəm. Bir bəndi, iki misra. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Bəxtiyar Vahabzadə. Uşaqlar, ay uşaqlar, gözəl bayrağımız var. Bu bayraq qalıb bizə, babalardan yadigar. Bayrağımız üç rəngli, göy, qırmızı və yaşıl. Al günəşin altında, parıldar işıl işıl. Mavi rəng türklüyümüz, qırmızı qanımızdır. Yaşıl İslam rəngidir, dinə imanımızdır. Üç rəngin ortasında nəqş olunub ay ulduz. Dünyanın hər yerində tanınır bayrağımız. Üç rəngli bayrağımın dünyada misli yoxdur. Düşmənlərin gözünə batan sehirli oxdur. Döyüşən əskərimin silahıdır bayrağım. Dövlətimin rəmzidir dalğalanan bayrağım. Bizim ordu güclüdür. Heç bir kəsə yenilməz. Bir yol yüksələn bayraq bir daha yerə enməz. Doğrudan da çox gözəl şey oxudunuz. Bir kərə qalxan bayraq bir daha enməz. Çox gözəldir. Alqışlamağa dəyər. Və bizim dəyərli ziyalımız Mələk xanım. Necə tanıdınız? Tanışınız hardan başladı və necə tanıyırsınız? Tanışlığımız Gəncə şəhərindən başladı. Mən şəhidlərdən yazanda Gəncə şəhərində çox olmuşdum və orada məktəblərdə də görüşlər təşkil eləyirdi. Elə oradan da Göygöldə məktəbdən, üç nömrəli məktəbdən Mələk xanımı tanıdım. Mən o Gəncədən, demək olar ki, Azərbaycanın milli qəhrəmanı İqor Makeyevdən yazmışdım. Elə bu ərəfədə onlara gedəndə Mələk xanımı da tanıdım. Amma onun şeir yazmağından xəbərim yox idi, daha doğrusu. Elə bu yaxınlarda, bu iki gün bundan qabaq onun haqqında oxuyanda, onun Çaylıdan olduğunu mən gördüm. Mənim də, deməli, kitablarımın biri Çaylı şəhidləri haqqındadır. Bulaqların göz yaşı kitabımdır, kitabın adı. Çaylıda, Komunada nə ki şəhidlər var, hamısını əhatə eləmişəm. Hamısının da adına bir bulaq var və o bulaqlardan həmişə su axırdı. Eyni zamanda ona görə də kitabın adını Bulaqların Göz Yaşı qoydum. Çox gözəl bu dəyərli fikirləriniz. Bax, Mələk xanım, siz sual yenə keçirəm. Çox mən həmişə bildiyiniz kimi təqdimatlarda çox yəni dəyərli şairlərimiz mənə tayına dəvət edir. Həmişə kitabın adına fikir verirəm. Çünki önəmli içində yazılar gözəl, önəmli şeir ola bilər. Amma ad insanın özünün varlığının daxilini göstərir, ifadə edir. Hara gedir bu dünya? Bir də çox qəribə bir ad seçmisi, Türk Oğuz Ləhcəli Yurdun Qazaxım. Yəni, bu adlar çox qəribə bir adlardır. Məhz niyə hara gedir? Bunu anladıq bunu. Amma hara gedir dünya? Bax, siz hara gedir dünya? Bu sözünüzlə dünyaya mı, ya harasa, biz sifariş mi, ya bir nəsə verirsiniz mi? Yani bu adı niyə seçdiniz? Çox sağ olun, Aygün xanım. Bu haqda. Mənim əmim Mirzəli Murquzov, fizika riyaziyyat elmləri doktoru, həm mənim müəllimim olub institutda. Demək olar ki, mən elə bir ailədə böyük boya başa çatmışam ki, Azərbaycanda onlar öz sözünü demiş bir nəslin nümayəndəsiyəm. Fəxr edirəm ki, belə bir nəsildə böyük boya başa çatmışam. Ən böyük arzım olmuşdu ki, elə bir qabiliyyətim, istedadım olardı. Mən bu gördüklərimi, nənəmi, babamı, əmlərimi, bunları qələmə alıb, onların necə bir insan olduqlarını, şəxsiyyət olduqlarını qələmə alardım. Şükür Yaradanın böyüklüyünə ki, Allah mənə bu istedadı verdi. Aygün xan, mən ilk şeylərimi babama, nənəmə, elmə, obama,
əmlərimə həsr eləmişəm. Ulu öndərimiz Heydər Əliyev aid məndə çoxlu şeirlər var. Doğulduğu günə aid, rəhmətə getdiyi günə aid. Mən Allah'a böyük yaradana şükür edirəm ki, bu istedadı mənə verib öz ürək sözlərimi ifadə edə bilmişəm. Bir neçə il bundan əvvəl əmimə dedi ki, qızım, elə bir şeir yaza bilərsən mi? Hara gedir bu dünya? Bu elə mənim beynimdə qaldı ki, hara gedir bu dünya, hara gedir bu dünya? Keçən il baxdım ki, mən bunu artıq yaza bilirəm. Hər işimiz şərt olur, mərdimiz namərd olur, mülayim də sərt olur, hara gedir bu dünya? Yeddi qatı göydədir, yeddi qatı yerdədir, bilinmir nə üstədir, hara gedir bu dünya? Onda əmmə zəng elədim ki, artıq sizin sifarişiniz qəbul olubdur. İnanırsınız, bu şiir gəldi, düz 100 bənd şiir çevrildi. 100 bəndə çevrildi. Hara gedir bu dünya, hara gedirsən bu dünya? Ona görə də mən fikirləşdim ki, bu kitabın adını Hara gedir bu dünya qoyacağam. İndi birdən görsən ki, deyirlər ki, Mələk xanım, hara gedir bu dünya? Gedən dünya deyil, insanlardır. Ancaq əslində dünya da gedir. Amerikan alimi Hubble kəşf etmişdir ki, bunu indi alimlər daha yaxşı bilirlər ki, kainat durmadan genişlənir. Necə ki, şar üfürülür sonda partladığı kimi, kainat da o qədər genişlənəcək ki, sonda partlayış, buna elmdə böyük partlayış deyirlər. Bəli. Bax, hara gedir bu dünyanın mən mövzusunu əmin veribdir, onun fikirlərini burada az çox mən onu qeydə almışam. Doğrudan da siz gözünü vurğuladınız, elə yer kürəsi dünya oxu ətrafında fırlanır, yəni bu bizim təbiətimizdir, coğrafiyamızdır və mən inanıram ki, Rauf müəllim bizim Mələk xanımın şeylərini bəyəndi və qəzetimizdə bunu nəyə görə vurğuladım? Çünki bizdə digər qəzetlərdən fərqli olaraq bizim yəni qəzetimizdə, bax görürsünüzmü, Rauf müəllim dəyərli şairləri, yəni hər şeirləri bəyənmir, aydın məsələdir. Bax, burada bizdə bizim Sivas Yazarlar Birliyinin başqanımız, dəyərli xalq şairimiz Bekir Alim bəyin. Eləcə də buradan salamlayırıq, həm də İraq Türkmən Ədəbiyyat Yazarlar Birliyinin üzvüyəm. Doğrudan Rauf müəllim, sizi təbrik edirəm. Yəni, bu yaxınlarda siz də bizdə İraq Türkmən Yazarlar Birliyinin üzvü seçilmişsiniz. Gəlin, bunun üçün də Rauf müəllimi alqışlayaq, təbrik edirəm. Daha da çox uğurlarınız olsun sizin. Yəni, hər birinizə bunu alqış, yəni, istəyərdim ki, siz oranın üzvü olasınız. Və oranın başqanı, Ecə Millət Vəkil olmuş, Esad Əlbir şeylərini, Ecə də sağ olsun, yenə mənə dəyər verib, mənim də şeylərimi burada yəni qeyd eləmişdi və inanıram ki, sizin də şeirləriniz Rauf müəllim bəyənmiş və burada yəni qeyd ediləcək. Rauf müəllim, bax, buyurun, bu haqda nə deyə bilərsiniz? Bax, dəfələrlə böyük bir toplantılarda, nəinki tək Sivasda, ya başqa digər ölkələrə yəni təkliflər alırsınız, dəvətlər alırsınız. Bilirəm ki, çox yerlərə gedən deyilsiniz, işiniz çoxdur. Siz də şəhidlərimiz haqqında, bu Azərbaycanımızda gedən yəni işlər haqqında, çox gözəl nailiyyətlərimiz haqqında gözəl yazılarınız dəfələrlə dərc olunur. Mələk xanım haqqında şeylərimiz dərk ediləcək, bizlə bərabər gedəcək, Sivasda bərabər olacaq. Yəni, bax, bu haqda nə deyə bilər? Sivasda daha çox sizə, hansı, deyək ki, xatirələr sizdə? Çünki çox qəribə bir ad seçdi sizdə, necə Mələk xanımı soy, yadda qalan Sivas xatirələri. Nə xatirələr qaldı sizdə? Buyurun bu haqda. Çox sağ olun, mən bir neçə dəfə Türkiyədə olmuşam. Hətta 2005-ci ildə Misir-Azərbaycan dostluğunun təbliğində uzun illər Respublika qəzetində bu təqdimatları həmişə qəzetlərdə işıqlandırmışam, xüsusi buraxılışlar buraxdırmışam. Hətta Misir səfirliyində mənim xatirə dönmüş anlar və tərtib etdiyim Qara Yol kitabının təqdimat mərasimi olub. Çox elə yüksək səviyyədə o ayrı-ayrı ölkələrin, İraqın, Yordaniyanın Birləşmiş Ərəb Əmirliklərinin, Türkiyənin o səfirləri iştirak edibdi. Və mən, mənim üçün çox önəmlidir Türkiyə. Çünki Türkiyə bizə həm bir qardaş ölkədir. Bəzən bizə, düzdür, orada Azərbaycan deyirlər, amma əksinə götürəndə biz Azərbaycan türküyük. Çünki vaxtı ilə Türkiyəyə, türklərə Osmanlı deyəndə, hətta Osmanlı imperiyasının dövründə
bizə türk deyirlər. Düzdür, bizim düşmənimiz ermənilərdir. Nəyə görə bizim torpaqlarımızı işğal eləyib, tək bizim yox, elə Türkiyənin özündə də nə qədər onlar təxribatlar törədiblər. Yəni, hara düşürlərsə, orada bir fitnə törədirlər. Amma ermənilərin bir dənə ömründə söz olub, düz söz olub. O da nə? Bizə türk deyiblər. Hayəz türk et, həmisə onu bizə deyiblər. Bax, onların bir dənə sözü o da. Amma yerdə qalan onların nəfəsi də yalandan gəlib gedir. Mən vaxtı ilə Qaragöl romanını tərtib eləyərkən və orada erməni alimlərinin ermənin haqqında o deyimlərin, tək o erməni alimlərinin yox, elə klassiklərinin, Marksın, İngilisin, Griboyedovun, Çavçavacedin, Çavçavacedin Daşlar Fəryad edir. O kitabında da onların o fitnəkarlığını yazıbdı və biz Türkiyədə olarkən böyük bir festivalda hər bir şair öz şeirini söylüyürdü. Sonra bizi növbəti gün başqa bir böyük bir yerdə bir yenə də belə bir toplantı oldu. İraqdan, İraqın Kərkük, Ərbil, ayrı-ayrı diyarlarından bizim qan qardaşlarımız iştirak edirdi. Türkiyənin demək olar ki, bütün o diyarlarından gəlmişdi. Qəhrəmanmaraşdan, Sivasın özündən, ayrı-ayrı ölkələrdən, Ankara'dan, İstanbul'dan və hətta İsveçrədən, Almaniyadan yaşayan türk əsilli şairlər, yazıcılar iştirak edirdi və orada yenə də şiir söyləyən vaxtı bir türk qızı, cavan qız bir erməni rəfiqəsinin şiirini dedi. Bəlkə də ola bilər bilərəkdən oldu, ola bilər bəlkə də qəsdən oldu ki, bu yəni burada bir çaxlaşma yaratsın Türkiyə-Azərbaycan dostluğuna. Amma orada biz onu hiss eləyərkən bizim bir institutdan müəllim vardı, kafedra buduru. O da orada iştirak edirdi və orada biz tez Aygün xanımı xəbər elədik ki, bəs burada bu erməni şeirin deyir. Oradan da çox biz hiddətləndik və Aygün xanım orada durdu, çıxış elədi və orada çox bir təsirli bir çıxış elədi ki, biz bu qədər şəhid vermişik, torpaqlarımız işğal olunubdur, siz burada ermənin şiirini səsləndirirsiniz. Və məcbur elədi, o həmən qız gəldi, üzr istədi. Düzdür, mən bunu YouTube kanalına da yerləşdirmişəm. Sonra orada elə bunu birbaşa, orada həm tədbir olarkən birbaşa göndərirdim. Burada sosial şəbəkələrdə yayınlanırdı və bu yaxınlarda qəzeti hazırlayarkən Aygün xanım da gəldi və bizim Ramiz müəllim Hümbətov Aygün xanımla çox səmimi bir görüşdü ki, Aygün xanım, gəl sənlə bir görüşüm, sən ki orada o ermənini sakitləşdirmişsən. Yəni o bilirsiniz, yəni hər bir yerdə gərək sözümüzü deməliyik, bizim o qrupda da, yəni o insanlar hamısı ayağa qalxdılar ki, yəni belə olmaz və bizi İraqdan, Kərkükdən, hətta Türkiyənin özündə Tahir Görənlə durdu, Qocalı Qatliamın şeirini elə belə ürək ağrısı ilə dedi ki, hətta o ürəyindən əməliyyat olunmuşdu və o hamısı bizim səsimizə səs verdi və ondan sonra da biz yallı oynadıq. Yəni bilirsiniz, biz yəni o ruh düşkünlüyü ilə yaşamamalıyıq, biz sözümüzü deməliyik. Hər yerdə biz gərək o Azərbaycanın haqq səsini bütün dünyaya yaymalıyıq. Bilsinlər ki, bizim o torpaqlarımız işğal olunub. Mən özüm Ağdamda böyüyüb, Ağdamda boya başa çatmışam. Necə ola bilər ki, mən o doğulduğum yerə gedə bilməyim və mən onu vəsf eləməyim. Mənim o haqda da çoxlu şeirlərim var. Ürəyimiz doludur, yəni çox söz demək olar və bir dənə sevindirici hal odur ki, biz qaydanda, gələndə Naxçıvana gəldik və Naxçıvanda Aygün xanım dedi ki, biz gedib o müqəddəs məkanı Asab-ı Kəfi ziyarət eləməliyik. Doğrudan da getdik ora, o dostlarımızla birlikdə oranı ziyarət elədik, Allaha dua elədik, yəni müqəddəs məkanları gəzmək və orada dua eləmək həmişə o Allah özü də eşidir. Yəni gərək haqla iş görəsən, düz əməlində də düz olasan, hərəkətində də düz olasan, danışığında, oturuşunda. Ya mən çox sevinirəm ki, mən sizin kimi belə gözəl bir əxlaqlı, ləyaqətli bir xanımla gedəcəyik Sivasa. İnşallah Allah bizə qismət eləsin və orada da çox sevinirəm ki, o şiirlərinizi əzbər deyirsiniz. Yəni o birbaşa o
O da hər adama verilmir. Yəni adam var görsən o şeiri oxuya bilmir. Orada desəm bizdən yoldaşlar var idi orada. Bəzən görsən ki, kitablar müəllifidir, amma bir şeir bilmir. Düzdür, o da o insanın özündən asılıdır. Amma heç olmasa onu oxumağı da bilməlidir. Yəni görürsüz məsələn, xanım o qədər gözəl o uşaq şeirin dedi ki, yəni uşaq şeirin hər adam yaza bilmir. Məsələn mənim də uşaqlar haqqında şeirlərim var. Hətta Mübariz İbrahimə həsrlədiyim şeir 2011-ci ildə orta məktəb dərs vəsaitinə salınıb və hərdən məktəblərdə iştirak edirəm. Bu uşaqlar ki, o şeiri deyəndə inanırsan, nə qədər qürurlanıram ki, bax belə həyatda mənim üçün ən böyük bir mükafatdır ki, hər il onu təhsil naziri 100 min tirajla çap edirlər, orta məktəblərdə onu keçirlər. Yəni bizim bacardığımız qədər hər bir insan özü üçün, gələcək üçün bir iz qoyub getməlidir. Tahir, sizə təşəkkür edirəm, çox sağ olun, uğurlu olsun verilişiniz. Mən təşəkkür edirəm ki, Rahab müəllim belə açıqlama verdiniz. Doğrudan da nə qədər sizə təşəkkür etsəm, çox azdır. Niyə görə Mələk xanım və yaxud da ki, Firuzə xanım? Bunlar hər birimizin bilməyi çox maraqlıdır. Yəni, mən gedən heyətə də çox təşəkkür bildirirəm. Yəni, özünü gözəl, yəni orada bizi Azərbaycanı gözəl təmsil etdilər. Ancaq Rahab müəllim o gedən nümayəndələrdən, seçilənlərdən biri oldu. Çünki onun çevikliyi, vətənpərvərlik budur. Yəni, digərlərinə fərqli olur. İnanırsınız, Mələk xanım, mən elə Azərbaycana gəlməmişdən nə qədər mənə zənglər gəldi. Sonra bizim, mən işlədiyim bu Azərbaycan yəni nəşriyyatına, o Rahab müəllimin sözü olmasın, o pləkanları çıxmamışdan, hamı məni alqışladı. Ki, Aygül xanım, siz belə bir insanı, yəni, bax, mələ, Türk qızı olsun, Azərbaycan, da yəni orada bir heyət gedən heyət, bəlkə də doğrudan da biz bilmirik, bilərəkdənmi, bilmərəkdənmi, o şeiri, erməni şeirini oxudu, siz suzdura bildiniz, yəni ona üzr istətdir. Amma bu, bəlkə də bu elə orada qalacaqdı, heç kəs də bilməyəcəkdi. Amma Rahab müəllimin bu çevikliyi, onu orada, heç anidən, biz bilmərəkdən də reportaj, doğrudan, bax, bu əsil jurnalist işi, yazar, publisist buna deyərlər. Bax, buna görə, gəlin bir onu alqışlayam. Buna görə ona doğrudan xüsusi bir mükafat düşür ki, əsil çevik, biz yaza gəlirsə, bəli, əlbəttə, biz nəinki biz, belə deyək, ön cərfədə, arxa cərfədə də biz işimiz yox. Bax, bu arxa bir cərfədə, mən ön cərfədə sözümü dedim. Onu çağırtdırdım, yəni üzr istəyirəm. Amma arxa cəhvədə Rauf müəllim onu necə anidən çəkmiş, necə onu sosial şəbəkədə vermiş, paylanmış və burada alqışlanmış, bu doğrudan da deməkəsə mükafata layiq bir işdir ki, əsil jurnalist budur, əsil yazar, bax budur ki, bu bizim gedən heyətlərdən fərqli olaraq, buna görə Rauf müəllim, sizə nə qədər mən həmişə təşəkkür etsəm də çox azdır. Həmişə işinizdə belə fəyalığınız, özünü bir daha göstərdi ki, siz dosta dost, həm nəinki jurnalist kimi, həm işinizdə fəyalı, həm də dosta dost, sirdaşa sirdaşsı, dostun uğurlarına sevinəndir. İnsan varsa, bugün mən həmişə yazılarımda da bilirsiniz ki, Mələk xanım, deyirəm, tək yəni mənim uğurum deyil, bugün əgər mən getdim İraqa bir Azərbaycanlı xanım ki, iki xanımam ki, Kərkükdə bugün mən Ərbildə Süleymanlıdan çıxışlarımı edib sözümü demişəmsə, bu tək mənim uğurum deyil, bu bizim Azərbaycanın, sizlərin uğurudur ki, sizləri belə təmsil edirəm, kimi təmsil edirəm, Azərbaycanımı, bayrağım, o turbinadakı mənim bayrağım mənimlə yanaşıdır. Deməli, biz varıq, Azərbaycan var, var olacaq. Baxmayaraq ki, nə qədər ki, işğal etmək istəyirlər. Qədim dövrlərdən Rauf müəllim çox gözəl açıqlamalar verdi. Amma Azərbaycan bu gündə yaşayır, yaşayır, yaradır və İslam müəllim. Bu yaşayıb, yaradan gözəl dövlətimizə buyurun, sizdən bir gözəl bir ruhlu bir mahnı ifa edəsiniz. Bəli, Aygün xanım, mən də bir daha hər birinizə dərin-dərin təşəkkürümü bildirirəm və çox ovqat davam edək. İndi günah nə səndədir, nə məndə. Thank you.
Hər ikimiz bilə bilə Nədən belə qalxdıq zilə Öz yaşımız dönüb selə İndi günah nə səndədir nə məndə Hər ikimiz bilə bilə Nədən belə qalxdıq zilə Öz yaşımız dönüb selə İndi günah nə səndədir nə məndə Məhəbbətlə dinlənəldik İndi günah nə səndədir, nə məndə Bu neylərdə ələnəldik Bu zeylərdə ələnəldik Məhəbbətlə dinlənəldik İndi günah nə səndədir, nə məndə İndi günah nə səndədir, nə məndə Hərəmiz bir evin nuru Aydan arı sudan durur Həm yaşanır, həm də qurur İndi günah nə səndədir, nə məndə Hərəmiz bir evin nuru Aydan arı sudan durur Həm yaşanır, həm də Gözəl ifayəyə çox sağ olun. Bizi biraz daha ruhlandırdınız. Buna görə dərin təşəkkürümü bildirirəm. Sizə bir daha. Və Mələk xanım, bax, hara gedir bu dünya? Sizin kitabınızı vərəqləyəndə. Çox qəribə burada bir şiir mən oxudum yavaş-yavaş. Acı mən bunu oxumaq istəməzdim. Rah müəllim, sizdən xahiş edəcəyim ki, əgər siz bu şiiri sizə oxuyasınız, səsləndirəsiniz, buyurun. Çox sağ olun. Burada deməli Mələk İsmailin müxtəlif mövzulu şeirləri var. Qocalığa aid, ana haqqında, vətən haqqında, valideyn haqqında, dost haqqında, doğrudan da bir-birindən maraqlı şeirlərdir və burada onun bir yavaş-yavaş şeiri diqqətimi cəlb elədi. Daha qocalırıq, yaş o yaş deyil. Zövqümüz dəyişir, aş o aş deyil. Yaddaş zəifləyir, baş o baş deyil.
qırış qırış olur üz yavaş yavaş. Oynaqlar ağrıyır, bədən tökülür, ağızda diş qalmır, bir-bir sökülür. Şaq qamət əylir, bil də bükülür, artıq sözə baxmır, diz yavaş yavaş. Söz tapa bilmirsən cümlə deməyə, meylini salırsan sulu yeməyə. Gözlərin axtarır kimsə köməyə, yaxın uzaq görmür, göz yavaş yavaş. Bu böyük şeirdir, doğrudan da bir, çox gözəl, maraqlı şeirdir. Bu şeiri mən oxuyarkən, vaxtı ilə yazma, yadıma atamın bir şeiri düşdü. Mənim atam da uzun illər şair publisist olub, Kommunist qəzetində o vaxtı idi ki, Xalq qəzetində 20 ildən artıq xüsusi müxbir olub, 5000 beyt bayatı yazıb, Qaragöl romanı yazıb, sağlığında onun 5-6 kitabı çıxıb və onun bir qozalı haqqında şeir yadıma düşdü. Doğrudan da çox mənim təsirləndiriniz. Deyir ki, əyləş daş üstündə onu ar bilmə, üstə dincəldiyin daş da qocalır. Bu fani dünyaya gəl belə gülmə, əngin səmalarda quş da qocalır. Və mən bu ata haqqında, ana haqqında çoxlu silsilə şiirlərim var. Yəni, Mələk xanımın bu kitabını vərəqləyərkən o ata haqqında o şiirləri gördüm və vaxtı ilə yazdığım bir ata haqqında şeiri bütün ataların, o dünyasını dəyişən ataların xatirəsinə mən həsr eləyirəm. Yazdıqları bir yadigar, sinəsinə yağır hey qar, buz bağlayıb soyuq məzar, gələrəm cənnət bağına, qovuşarım torpağına. Əzablı təmiz keçmişi, səbirlə görürdü işi, dünyanın acı gərdişi, çəkdi İlyası bağrına, qovuşarım torpağına. Dərdə dözmədin ayana, dərd əlindən doydun cana, Rauf qalıb yana-yana, yetərsən mi imdadına, qovuşarım torpağına, qovuşarım torpağına. Doğrudan da mən bütün o atalara, dünyasını dəyişən atalara Allahdan rəhmət diləyirəm və qalanlara can sağlığı arzu edirəm. Doğrudan da sizin bu şeirlərinizi oxuyarkən biraz təsirləndim. Yəni, o şairlər duyğulu insanlardır. Həqiqətən, mən o şeirlərə baxarkən gördüm ki, doğrudan da siz çox gözəl şeirlər yazışdınız. Sizə təşəkkür edirəm və Aygün xanıma da sağ ol deyirəm ki, sizi Gəncədən o böyük Azərbaycanın necə deyərlər, o böyük, hətta Gəncə bizim üçün doğmadı, əzizdir, nəyə görə, mən orada institutu qutarmışam, orada bizim çoxlu dostlarımız var, Gəncədə, Göygöldə və gedib o Kəpəzin, Göygölün çox o seyrinə dalmışıq. Mənim də o haqda çoxlu şiirlərim var və mən hər birinizə təşəkkür edirəm və sizə də təşəkkür edirəm ki, yəni siz vətənpərvər bir xanımsınız, Qarabağ mövzusunda bəzən görsən o, çox yazarlar var, Qarabağ mövzusunda yazırlar. Mən hamısına təşəkkürüm bildirirəm. Mən özüm Qarabağ veteranıyam. O döyüşlərdə olmuşam. Mən üç qardaş, üçümüz də Qarabağda o hadisələr gözümüzün qabağında olub. O Xocalı faciəsi, Ağdamın o necə ermənilər qıradı, atırdılar. O insanlar ki, orada döyüş əzmini görmüşəm. Və orada Ağdamın adı gələndə mən, Azərbaycanın milli qəhrəmanları, Allahverdi Bağrovun, Fred Asivin, Şirin Mirzeyevin, Xosrovun, yəni onların adını çəkməyə bilmərəm. Zəngəzur bölgəsindən, Qubatlıdan Əliyar Əliyevin adını mən çəkərəm. Yəni onun haqqında da vaxtı ilə atam böyük bir poema yazıbdı, eləcə də Allahverdi Bağrov haqqında bir bayatı yazmışdı ki, Allahverdi Ağdama, Arxa idi Ağdama, siz Allah bədxəbəri yetirməyin Ağdama. Mən də bir 5-6 dənə şəhidlər haqqında kitablar yazmışam, Laçın şəhidləri. Eləcə də aprel döyüşlərlə bağlı Pəncəli Teymurov haqqında bir kitab yazmışdım. Siz də orada iştirak eləmişsiniz, onun evləri dolmuşsunuz. Onun anası inanırsan o qədər gözəl bir ailədirlər. Məni görəndə öz balaları kimi bağırlarına basırlar. Yəni, Pəncəli Teymurov aprel döyüşlərində onun hətta toyunda Manaf müəllim iştirak edibdi və deyibdi ki, sənin sözün axır, sözün nədir bu toyda? Deyibdi ki, mən istəyərəm ki, gedəm Qarabağda döyüşəm, erməniləri qıram və şəhid olan gəlib üşürəkli bayrağa mənim tabutuma o bağlansın və orada dəfin olun. Oradan da
o arzu nə eləyibsə o arzusuna çatdı. Amma mən istəyərəm ki, biz deyək ki, gedək o torpaqlarımızı işğaldan azad eləyək. Aprel döyüşləri də bir daha bizim ordumuzun gücünü göstərdi. Çox sağ olun, Rah müəllim, bu dəyərli bütün açıqlamalar fikrinizə görə. Bax, Məleyh xanım, doğrudan da Rah müəllim çox gözəl sizin üçün, gözəl yəni, açıqlamalar verdi, şeylərinizə baxdı, dəyərini verdi. Yəni, belə bir dəyərli bir insan, deyərdim ki, sizin haqqınıza məlumatı yəni, verdisə də. Bax, mən doğrudan bu kitabınıza vərəqləyim, görürəm ki, çox gözəl burada qeyri-adi sözlər, yəni olan sözlər, şeylər yazmışsınız. Bax, istəyinizi, arzularınızı kimlərə yetirirsiniz? Hansı, yəni şeirlərdə hansı istəyir, arzu? Mən beləmi gözəl durnalar şeiriniz var sizin. O barədə bir şeirinizi də alardıq sizdən. Son olmasın bir şeirinizi də buyurun. Çox sağ olun. Mən verdiyiniz dəyərə görə hər birinizə təşəkkür edirəm. Biz sizi gözəl Gəncə torpağında qonaq gözləyirik hər birinizi. Doğrudan bizim üçün çox sevindirici olar ki, siz bizə qonaq gələrsiniz. İstəyərdim bugün deyə-deyə şeirini sizin üçün səsləndirim. Yenə cəh-cəh vurub ötürsən bülbül, arzuna, kamına yetirsən bülbül, birdən göz qırpımı itirsən bülbül, gəlirsən, gedirsən gül deyə-deyə. Bu eşq dastan olub düşüb dedilə, şairlər söz qoşur gülə, bülbülə, gəzib dolaşırsan şeyh çəmən ilə, mən səni sevirəm bil deyə-deyə. Güllər baş qaldırır səsin gələndə, ləçəklər açılır səni görəndə, yolunu gözlədim hər səhər mən də, gözümün yaşını sil deyə-deyə. Elə oxuyursan həzin ahəstə, muğamdır, seygahdır, zabul, şikəstə, mələk ofsunlanıb düşübdür xəstə, özünü sevdirdin dil deyə-deyə, özünü sevdirdin dil deyə-deyə. Alqışlara dəyən layiqli söyürdü. Çox sağ olun, yenə minnətdar və bizi Gəncə torpağına, gözəl imam torpağına dəvətinizə görə çox minnətdaram və inanıram ki, bu nümayəndə heyəti ilə bir gün sizin qonağınızı Gəncə torpağının, imam torpağının qonağı olacaq. Və nə söyləyim, 2020-ci ilin ilk astanasındayım. Mən inanıram ki, bu il hər birimizə çox göz uğurlar gətirəcək vətənimizə, xalqımıza gətirəcək və bizim doğrudan da hər yerdə sözümüzü deməyə sözümüz var. Və bugün mən həm də bir növ mənə çox xoşdur ki, qardaş Türkiyəmizdə, Sultanşəhər Sivasda belə gözəl nümayəndələrlə bərabər, bu gözəl heyətlə bərabər, gördüyünüz bu gözəl heyətlə biz Sultanşəhər Sivasda inşallah bayraqlarımızla bərabər, gözəl çıxışlarımız və siz də mənimlə bərabər olduğunuza görə sizlərə dərin təşəkkür bildirirəm. Murav müəllim, Firuzə xanım, gözəl Mələk xanım, siz gözəl bizim ifaçımız, gözəl dəyərli İslam müəllim, siz gözəl yəni heyətsiniz bu nümayəndəyənə görə və bizə baxan burada dəyərli tamaşaçılarımız, bu müddət ərzində sizə xoş ovqat bəxş edə bildisə də bizərin xoş halına. Və burada yenə də mən dəyərli bizi izləyən, dəyərli tamaşaçılarımızla başqa, eləcə də istər qardaş Türkiyəmizdə, həmişə söylədiyim kimi, İraqdan, Türkmən elindən, Erbildən, Kərkütdən, Süleymanidən, mənə baxan, Naxçıvandan gözəl dostlarımız var bizim, Dərbənddə, Tiflisdə, yəni hansı bir yerlərə gedirəmsə də dəyərli dostlarım var orada. O sizləri də mən sevdirəm ki, inşallah sizlərlə bərabər yenidən qardaş Türkiyəmizdə olacaq və sizləri də biz gözəl bir xoş əhval ruhiyə bağışladıqsa da nə xoş bizim halımıza. Gedirik yenidən gəlmək ümidi ilə. Ancaq son olmasın, gözəl İslam bəydən gözəl bir İfa alacağı. Yeni gəlmişkə bu gözəl fürsətdən istifadə edib. Aygün xanım, mən ailəmiz adından sizi təbrik edirəm. Xanımımız adından sizə bir hədiyyə ərmağan olacaq. Sizə uğurlar, can sağlığı, işlərdə müvəffəqiyyət arzu edirik. Mən də öz adımdan sizin ailənizə, xanınıza, bu dəyərli
gözəl hədiyyəyə görə təşəkkürümü bildirəm burdan xanınıza, sizə. Çox sağ olun, dəyər verdiyinizə görə. Hər birinizə, gəldiyinizə görə yenə də sizlərə dərin təşəkkürümü bildirirəm ki, sağ olun, yenə də buradasınız. Buyurun, ifanızı alaq. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə ək olub birlik səlnaməsi. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə ək olub birlik səlnaməsi. Vətənimin yurdumun muğamı varı tarı var, yenilməyən ordusu zirvədə qarı talı var. Vətənimin yurdumun muğamı varı tarı var, yenilməyən ordusu zirvədə qarı talı var. Hey, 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 hey. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə həkk olub igidlik səlnaməsi. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə həkk olub igidlik səlnaməsi. Mübarizlər ölkəsi səninlə fəxr eyləyir vətənin hər bir ölkəsi. Çoruqlular yurdusan mübarizlər ölkəsi səninlə fəxr eyləyir vətənin hər bir ölkəsi. Vətənimin yurdumun muğamı barı talı var, yenilməyən ordusu zirvədə qarı talı var. Vətənimin yurdumun muğamı barı talı var, yenilməyən ordusu zirvədə qarı talı var. Hey, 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 hey. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə həkk olub ulu öndərin səsi. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə həkk olub Heydər babanın səsi. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Hey, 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 hey. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə həkk olub igidlik səlnaməsi. Azərbaycan ölkəsi salamlayır hər kəsi, tarixlərə həkk olub igidlik səlnaməsi. Hey, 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 hey.